Bəli, artıq Novruz bayramı qeyd olunur və xalqımız Novruz bayramı ərefəsində 4 çərşənbə qeyd eləyir. Bunlardan yalnız biri o çərşənbəsidir. Ancaq buna baxmayaraq ənənələrə uyğun olaraq xalqımız hər 4 çərşənbədə demək olar ki, tonqallar qalıyır və ətrafına toplaşırlar. Ancaq ehtiyatsızlıq tədbirləri bəzən ehtiyatsızlıq ucbatından xoşa gəlməz, arzuolunmaz hallar da yaşanır. Elə ötən çərşənbələr boyunca 5 nəfər ehtiyatsızlıqdan bayram tonqallarına düşüblər və müxtəlif yanğın xəsarətləri alıblar. Fövqədi hallar Nazirliyi bununla bağlı əhaliyə bir daha müraciət ünvanlayır və xəbərdarlıq edir ki, ehtiyatlı davransınlar. Xəbərdarlığın məzəni ilə bağlı isə bizə ətraflı məlumatları Fövqədi hallar Nazirliyinin İctimaiyyətlə Əlaqələr Mətbuat Xidmətindən Vüsalə xanım çatdıracaq. Vüsalə xanım, hər vaxtınız xeyir olsun, bayramınız mübarək olsun. Ümumi xəbərdarlığın məzəni ilə bağlı sizdən eşidək və ümilikdə Fövqədi hallar Nazirliyinə bayram ərəfəsində hansı müraciətlər daxil olur? Salam, hər vaxtınız xeyir olsun. Bəli, sizin də qeyd etdiyiniz kimi, təəssüflə qeyd etməliyik ki, Fövqəladdə Hallar Nazirliyi tərəfindən aparılan kütləvi maarifləndirmə işlərinə baxmayaraq, bu il çarşənbələr ərzində Yotanqal ilə bağlı xəsarət alanlar haqqında məlumatlar daxil olmuşdur. Sizin də qeyd etdiyiniz kimi, bu haqqında 5 nəfər, yəni bu haqqında 5 belə məlumat daxil olmuşdur və odur ki, Fövqəladdə Hallar Nazirliyi bir daha əhaliyə müraciət elərək, Novruz bayramı ilə əlaqədar keçirilən mərasimlərdə təhlükəsizlik qaydalarına ciddi riayət etməyə çağırır. Novruz şənliklərinin ən məhəmmətributlarından biri tonqalardır. Tonqalların qalanması zamanı xüsusi ehtiyatlı olmaq lazımdır və müvafiq təhlükəsizlik qaydalarına əməl etmək lazımdır. Hansı təhlükəsizlik qaydaları da olar? Bir də zəhmət olmasa olasınız. Bəli, e, tonqalan qalanması zamanı bir sıra yanğın təhlükəsizlik qaydalarıdır ki, biz indi onlar haqqında hələ məlumatlandıracağıq. Belə ki, tonqallar evlərdən, avtomobillərdən, elektrik naqillərindən və digər yanar materiallardan uzaqda qalmalılar. Tonqaların qalmasının adətən bu işdə təcrübəsi olan insanlara tapşırılsa, yəni daha əvvəl bu işi görmüş insanlara tapşırılarsa daha yaxşı olar. Tonqalar yanarkən heç bir şəkildə nəzarətsiz saxlanılmamalıdır və ərazi yalnız tonqaların söndüyünə tam əmin olduqdan sonra tərk edilməlidir. Bundan əlavə Tonqalanın ətrafında ən çox az yaşlılar toplanırlar və onlar bu şənliklərdə sevinclərini göstərirlər və biz böyüklərə müraciət edərək o az yaşlıları Tonqalanın ətrafında heç bir şəkildə nəzarətsiz qoymamağa çalışırıq. 5 nəfər xəsarət alanların uşaqları da yoxsa, təəssüflə qeyd etməliyik ki, məhz Tonqalar ətrafında xəsarət alanlar arasında az yaşlılar daha çox üstünlük təşkil edirlər, yəni 5 nəfərin arasında az yaşlılar daha böyük paya malikdir. Ona görə də biz əhaliyə müraciət edərək uşaqları Tonqalanın ətrafında nəzarətsiz qoy maraçadır. Bundan əlavə əhalinin istənilən kəs ton qalının üstündən tutulan ancaq mə ehtiyatlı olmaq lazımdır. Ehtiyatlı olmalıdır ki, yəni xəsarət almasın. Novruz şənliklərinin mərasimlərinin mühüm atributlarından biri də şamlardır. Evlərimizdə şamlar yandırırıq. Onlar zamanı da, onun yandırılması zamanı da ehtiyatlı olmaq lazımdır. Beləki şamlar yanar materiallardan kənarda yandırılmalıdır və yanarkən daim nəzarətdə saxlanılmalıdır. Zatam, həm də Fövqəladə Hallar Nazirliyi bax bu belə bir ərəfədə gücləndirilmiş iş rejimə keçirir. Ümumiyyətlə hansı fəaliyyətlər icra olunacaq bayramda? Bəli, Fövqəladə Hallar Nazirliyi Novruz bayramı ilə əlaqədar qəriş günlərində gücləndirilmiş iş rejimində çalışacaq. Bu aqtarta müvafiq əmr imzalanıb və bu günlər ərzində insanlarımızın, vətəndaşlarımızın həyat və fəaliyyətinin təhlükəsizliyinin təmin olunması, insanların kütləvi toplaşdığı yerlərdə, onların çox olduğu məkanlarda, eləcə də həyat əhəmiyyətli obyektlərdə və digər mühüm obyektlərdə baş verə biləcək fövqəladə halların qarşısının alınması, onlara çevik reaksiya verilməsi və onların mümkün nəticələrinin operativ şəkildə aradan qaldırılması məqsədi ilə Fövqəladə hallar Nazirinə müvafiq qurumlara və struktur bölmələrə tapşırıqlar verilmişdir. Çox sağ olun, İsmailxan, minnətdaram ətraflı məlumatlara görə. Bəli, sevinç, bir də xatırladaq ki, Novruz bayramında bir sıra ehtiyatsızlıq ucbatından hadisələr baş verdi və elə-belə hadisələrin təkrarlanmaması, baş verməməsi üçün Fövqəladə Hallar Nazirliyi əhaliyə bir daha müraciət edir. küləkləli havalarda xüsusən tonqalları nəzarətsiz və azacaqları nəzarətsiz buraxmaq olmaz ki, elə bununla bağlı da bir daha xatırladaq ki, qurum əhaliyə müraciət etdi. Bayramınız mübarək olsun deyirik bizdə. Çalışın ki ehtiyatsız davranmayın ki bayramda xoşa gəlməz hallar olmasın. Bizdən bu xəbərlə bağlı çatdıracağımız ən son yeniliklər, informasiyalar bunlardır.